Bura Türkan ərazisidir. Türkanın küçələrindəyik. Deməli, qala ərazisindən yardımlarımız bitdi. İndi gəlmişik Türkana. Burada da yenə də ərzaq, ət və pul paketi Haqozan tərəfindən. Bax, gördüyünüz kimi yəni gecədir. Saat, deyim də, saat 9-un yarısı falandır. 9. Hətta çox uşaqlar gedir ki, artıq yatırlar. Normal bir şeydir, uşaqlar tez yatır. Yəni gün ortadan çıxırıq, səhər tezdən çıxırıq, məsələn gecəyə düşürük, gecə qalır. Yəni danışmaq asandır, and ol Allaha, danışmaq asandır. Bütün günü səhərini, gecəsini bizdən, siz də gəlin, bizdən keçirin. Onda anlayarsınız, o ailələri görün, o halları yaşayın. Onda anlayacaqsınız ki, nə deyir, nə deyir. Allah hamı kimi olsun.